Gürcistan'ın ex-prezidenti Mikhail Saakashvili az 6 ildən sonra istənilən xarici ölkəyə gedə bilər. Yeni Avaz Komitası istinadən xəbər verir ki, bu sözləri Gürcistan'ın baş naziri İrakli Qaribaşvili deyib. Mümkünsüzdür. 100% əmin olun ki, Saakashvili heç bir yerə göndərilməyəcək. Birincisi, heç kim bunu tələb etmir. O, 6 il sonra istədiyi yerə gedə bilər. Məhbus Saakashvili bu reallığı nə qədər tez dərk etsə, özü və komandası üçün bir o qədər yaxşıdır. Qeyd edək ki, Saakashvili oktyabrın 1-də Gürcistanda saxlanılıb. O, hazırda Rustavi şəhərində yerləşən 12 saylı cəza çəkmə müəssisəsində həbsdədir. Eks-prezident özünü siyasi məhbus hesab etdiyindən acılıq aksiyasına başlayıb. Səhhətinin tez-tez dəyişdiyi bildirilir.